Azərbaycan və Fransanın dövlət başçıları 10 noyabr üçtərəfli bəyanatdan sonraki dövrdə regional məsələlər və bəyanatın müddəalarının həyata keçirilməsi, Ermənistan-Azərbaycan dövlət sərhədindəki vəziyyət və post-münaqişə dövründə regionda sabitlik və təhlükəsizliyin möhkəmləndirilməsinə dair fikir mübadiləsi aparıblar. Həmçinin dövlət başçıları söhbət əsnasında Azərbaycan-Fransa ikitərəfli əlaqələrinin müxtəlif sahələrinə aid məsələləri də müzakirə ediblər. Maraqlıdır, istər 44 günlük müharibə zamanı, istərsə də bu il iyul ayında Azərbaycan Azərbaycanla Ermənistan arasında yaranan sərhəd münaqişəsi zamanı açıq şəkildə Ermənistanı dəstəkləyən, Azərbaycanı ittiham edən Makronun Bakıya zəngin məqsəd daşıyır. Politoloq Elçin Mirzəbəyli hesab edir ki, görünür Fransa prezidenti üçtərəfli bəyanatın müddəalarının icrasından başqa alternativ yol olmadığını anlayıb. Və zəngin xüsusilə də Ermənistanda hökumətin formalaşmasından sonra baş tutması düşünürəm ki ən önəmli bir məqamdır. Çünki artıq Ermənistanda bütün proses başa çatıb və bundan sonra artıq 10 noyabr bəyannaməsinin yerinə yetirilməsi istiqamətində müvafiq addımlar atılmalıdır. Bir düşünürəm ki bundan sonraki proseslərdə Fransa tərəfinin ritorikasının müəyyən qədər azalacağı gözləniləndir və Millət vəkili Elşad Mirbəşoğlunun fikrincə bir sıra dövlətlər Azərbaycan-Ermənistan sərhədində gərginliyin davam etməsində maraqlıdırlar. Azərbaycan isə təxribatlara qarşıdır və sülh istəyir. Dövlət sərhədinin bərpası istiqamətində aparılan işlər Ermənistana və onu dəstəkləyən dövlətlərə sərf etmir. Elə Fransa prezidenti də bunu qəbul edə bilmir. Fransaya Azərbaycanın mövqeyinin və atacağı addımların mahiyyətinin nədən ibarət olması haqqında bir daha məlumatların verilməsi hesab edirəm ki, gələcəkdə Fransanın da öz davranışlarında düzgün seçim etməsi üçün çox vacibdir. Azərbaycanın Cənubi Qafqaz regionunda bundan sonraki atacağı addımlara uyğun digər dövlətlərin də mövqe sərgiləməsi baxımından çox vacibdir. Ekspertlər hesab edirlər ki, Makron açıq-aşkar Minsk qrupu formatını canlandırmağa çalışır. Həmsədirlik institutunun süni sürətdə canlandırılması isə Azərbaycanın maraqlarına cavab vermir. Çünki münaqişə bitib və Minsk qrupunun vasitəçiliyinə ehtiyac yoxdur. Bununla belə ekspertlər hesab edirlər ki, prezidentlər arasında telefon danışığı Azərbaycan və Fransa arasındakı iki tərəfli münasibətlərin yaxşılaşmasına töhfə verə bilər. Təbii ki, Fransa erməni-pərəst siyasətindən əl çəkərsə. Nilufər Səlim, Zaur Əliyev, Space Xəbər. Birləşmiş Ştatların Ermənistandakı səfiri Lin Trey.